19. əsr Azərbaycan ədəbiyyatı tarixində Mirzə Şəfinin həyat və yaradıcılığı qədər dumana bürünmüş ikinci şair yazıcı bəlkə də yoxdur. Mirzə Şəfi Vazı qəribə taliyə malik bir şəxsiyyətdir. Yəni Mirzə Şəfini bütün dünya bir şair kimi sevə-sevə oxuduğu bir dövrdə onu bir şəxsiyyət kimi tanıya bilməyiblər. Ona çox ağır, faciəli həyatım. Qəlbimdə yenə sən canlanırsan, ey gəncəli ustadım. Sənin yanında eləşib nəğmələrini, məlahətli səsini dinləmək istəyirəm. Sənin mənə bəxş etdiyin o ətirli çiçəklərdən gözəl bir çələng gördüm. Sənə şöhrət, qadınlarımıza sevinc gətirmək üçün qarşıma tökdüyün inciləri sapa düzüb səliqəli bir boyunbağı düzəltdim. Ey mənim gəncəli söz ustadım, Mirzə Şəfi. Onun doğulduğu ildə mübahisəlidir. Hətta əsrdə. Kimi onun 18-ci əsrin sonunda, kimi isə 19-cu əsrin əvvəllərində doğulduğunu iddia edir. O gəldi cahana böyük bir həqiqət kimi. Kəpəz zirvələrinə nur saçan günəşə ilk dəfə burada gülümsədi. Onun üçün ürəyi günəşli oldu. 100 illik Gəncə çınarları ona ilk layla dedi. Onun üçün ürəyi nəğməli oldu. Atasını çox tez itirdi. Mənəvi atası ona kömək elədi. O üsyan edirdi. Ədalətsiz zəmaniyə, haqsızlığa, fırıldaqçı mollalara, axınlara. Mənəvi atası nəhayət Şəfi üçün yaxşı bir iş tapdı. Cavad xanın qızının malikanəsində hörmətli xanımın bütün təsərrüfatını aparmaq, iki kəndinə nəzarət etmək onun boynuna düşdü. Bütün yaz-pozu işlər də onun ixtiyarında idi. Beləliklə Şəfi dönüb oldu Mirzə Şəfi. Mirzə Şəfi qəşəng xətlə qədim kitabların üzünü köçürərdi. Şah Abbas məscidinin kiçik zülmət hücrəsində gecələyirdi. Günəşli səhərə çatmaq ümidi ilə. İlk şeirlərini də bu hücrədə yazıb. Qaranlıq taleyində işıqlı, nurlu ancaq onun şeirləri idi. Gəncədə yaşadığı dövrdə Mirzə Şəfi Vazə öz şeirləri ilə demək olar ki, əgər Tiflis o dövrdə Qafqazın belə deyək, ədəbi-mədəni mərkəzinə çevrilməyə başlayırdısa, Tiflis vasitəsilə bütün Qafqaza yayılırdı və mütəqabil şəkildə bütün şərq ölkələrində Mirzə Şəfinin şairliyi haqqında və bir də xəttatlığı haqqında söhbətlər gedirdi. Eyni zamanda Mirzə Şəfi Gəncədə məktəb açmışdı, ona Mirzə Şəfi hücrəsi deyilirdi və bu məktəb də o dövr üçün yeni bir belə deyək, addım idi. Şah Abbas məscidinin gün doğan tərəfində 47 hücrədən ibarət olan mədrəsə mövcud olmuşdur ki, mədrəsənin tələbələri əsasən elə bu hücrələrdə qalmışlar. Bundan başqa burada dərs deyən müəllimlərin də bir qismi bu hücrələrdə yaşamışlar. Mədrəsənin qapısı Şah Abbas məscidinin gün doğan tərəfdəki qapısı ilə üzbəüz olmuşdur. Mirzə Şəfi Vazeh 1840-cı ilə qədər bu mədrəsədə dərs demiş və mədrəsədə özünün yaratdığı ədəbi məclis olan Divan Hikmətə də başçılıq etmişdir. Şah Abbas məscidinin nəzdində olan bu mədrəsənin hücrələri 60-cı illərdəki təmir adı ilə tamamilə silinib götürülmüş və o mədrəsədən bu gün demək olar ki, heç nə qalmamışdır. 1840-cı ildə oradan mədrəsədən azad edirlər və işsiz qalandan sonra Mirzə Şəfinin vəziyyəti daha da ağırlaşır və bundan sonra o qərara alır ki, 1840-cı ildə Tiflisə keçmiş tələbəsi Mirzə Fətəli Axundovun yanına getsin və orada onun köməyi ilə iş tapsın. Bax, o vaxt ki, müəllim şagirdliyin hörmətinin nəticəsi olaraq Mirzə Fətəli öz müəlliminə Tiflisdəki
gimnaziyadaki müəllim ştatı yerini güzəştə gedir. Mirzə Şəfi artıq Tiflisdə çox məşhur idi və onu o vaxtı dövrünün hafizi adlandırırdılar. Və bir növ Divan-ı Hikmət Ədəbi Məclisi Mirzə Şəfi ilə birlikdə Gəncədən Tiflisə köçür və Tiflisdə fəaliyyətini davam elətdirir. Məsələn, təsəvvür edin ki, həmin Divan-ı Hikmət Ədəbi Məclisinin üzvləri içərisində görkəmli şairlər, filosoflar vardı. Bunların içərisində Adolf Berji, bunların içərisində Abbas Qulağa Bakıxanov, bunların içərisində Almaniyadan, Fransadan, Böyük Britaniyadan Tiflisə gəlmiş ayrı-ayrı tanınmış şairlər, alimlər bunların ədəbi Divan-ı Hikmət Ədəbi Məclisinin üzvləri idilər. Avropadan Tiflisə gəlmiş böyük görkəmli şəxsiyyətlər içərisində Almaniyadan Qafqaz xalqlarının həyatını, məişətini öyrənməyə gələn bir şair, tərcüməçi və filosof vardı. Friedrich von Wittgenstein. Tiflisə gələndə məni hər şeydən əvvəl müəllim tutmaq məsələsi düşündürürdü ki, tatar dilini öyrənim. Qafqazda yaşayan cəmaatla ünsiyyətdə olmaq üçün bu dili bilmək kifayət eləyirdi. Xoşbəxtlikdən, arayıb axtardığım müəllimlərdən ürəyimə yatanı tanınmış xəttat alim Gəncəli Mirzə Şəfi oldu. Friedrich Bodenstedt 1840-cı ildə o zaman Qafqazın canişini General Neidqart'ın dəvəti ilə Qafqaza gəlmişdi. Axundovun xahişi ilə Mirzə Şəfi Bodenstedtə türk dilini öyrədir. Friedrich Bodenstedt'in özü yazır ki, artıq mən türk dilini bilirdim Mirzə Şəfinin sayəsində. Mən o qədər mən onunla yaxınlaşmışdım ki, hətta Mirzə Şəfi açmadığı sirləri mən açırdı. Və beləliklə bunların şagird-müəllim münasibətləri sıx dostluğa səbəb olur. Mirzə Şəfi ilə Bodenstedt o qədər bir-birinə yaxın olurlar ki, Friedrich Bodenstedt Tiflisi tərk edib Almaniya qayıdarkən Mirzə Şəfi özünün şeirlərindən ibarət əl yazmalarını böyük bir dəftər şəklində bağışlamışdı Bodenstedtə və belə bir qeydi də vardı ki, sevimli tələbəm Friedrich Bodenstedt. Şagirdim və dostum Bodenstedt əfəndinin mükərrər rica və iltimasına görə mən Mirzə Şəfi ona qəsidə, qəzəl, mürəbbiyat, müqəttaat və məsnəvilərdən ibarət olan öz məzmui asarımı hədiyyə edirəm. Dokuzuncu ildə Friedrich Bodenstedt'in Almaniyaya tam qayıdışından sonra Friedrich Bodenstedt əvvəlcə özünün bir maraqlı kitabını çap eləyir, bir neçə cildlik. Ein und tausend Tag in Orient. Min bir gün şərqdə. Sonunda da Mirzə Şəfinin şeirlərini tərcümələyib vermişdi. Kitab o qədər böyük müvəffəqiyyət qazanmadı. Amma şeirlər bütün Alman xalqını valeh eləmişdi. Axşam düşür hər yana, ay ürkəy-ürkəy doğur. Şəfəqlər parça-parça, dalğalar yorğun-yorğun. Məhəbbət ulduzları zülmətdə də saçır nur. Kaş nə olaydı, nə olaydı, daim belə olaydı. Qəlbimdən dalğa-dalğa aşıb-daşır şəfəqlər. Gözlərini götür gəl, uçsun dünyadan kədər. Gəl ki, hələ gecədir, qaranlıqdır nə qədər. Kaş nə olaydı, nə olaydı, daim belə olaydı, daim belə olaydı.
Və beləliklə Das Liderdi Mirza Lider Das Mirza Şafi adlı şeirlər kitabı, Mirza Şafinin nəğmələri adlı şeirlər kitabı meydana gəlir. Və bu kitab 50-ci 51-ci illərdə ilk nəşrləri bunun çıxır və 51-ci ildən sonra bu kitab Mirza Şafinin nəğmələri kitabı o qədər şöhrət qazanır ki, bu kitab Berlində demək olar ki, hər il bir yox, bir neçə dəfə nəşr olunmağa başlayır. Bəzən bir ildə 5 dəfə nəşr olunur. Və təxminən mən hesablamışam 1851-ci ildən 1912-ci ilə qədər Mirza Şəfinin nəğmələri kitabı 300 dəfədən artıq nəşr olunur. Və çox maraqlıdır ki, o dövrdə elə bir sensasiya yaranıb ki, bütün Avropa dillərinə Mirza Şəfi tərcümə olunmağa başlayır. Tolstoy alman dilini öyrənirmiş. Müəllimi almandır. O buna gətirib ki, bu kitabı oxuyun. Baxıb görüb ki, Azərbaycanlıdır. Oxuyub, deyib ki, это прекрасная книга. Mənə qarşı açaravalı, açaravalı. Rubinstein, Rachmaninov, Liszt, Grieg, Brahms, Mirza Şəfi şeirlərinə musiqilər bəstələyirdi. Anton Rubinstein'in Mirza Şəfi şərqlərinin özü kimi bütün dünyanı dolaşan İran nəğmələri adlı romanslar silsiləsi yarandı. Bu silsiləyə 13 romans daxil idi. Bu romanslar hamını öz fəlsəfi dərinliyi, melodik əlvanlığı ilə heyran qoymuşdu. Böyük müğənni Şəlyapin, Rubinstein'in bu romanslarını çox sevmiş, ömrünün sonuna dək onları öz repertuarından çıxarmamışdı. Ещё другая радость, мой свет, только звёзды горят. 1851-ci ildə Mirza Şəfi şeirlərini balaca bir kitabça halında buraxmışdır. Orada sırf Mirza Şəfidən şərq şeirlərindən edilmiş tərcümələr idi. Sonralar isə nəşri bu kitabın nəşri artdıqca orada öz filisterçi əhval ruhiyyəsində olan şeirləri də əlavə etmişdir. Və beləliklə kitabın şöhrəti artdıqca, get-gedə bütün dillərə tərcümə olduqca, Friedrich Bodenstedt 1874-cü ildən başlayaq Mirza Şəfinin Sələfi adlı, yəni irsindən adlı şeirlər kitabçasını buraxır. Və bu şeirlər kitabçasında çıxış eləyir ki, burada verilən bütün şeirlər Mirza Şəfinin deyil, yəni mənimkidir. Bütün bunlar bir daha qəti sübut edir ki, nəğmələrdəki həqiqi Mirza Şəfi yer üzündə yaşamayıb. Bu ad mənim kəşfimdir. Məsələ, sadəcə olaraq belədir. Mirza Şəfi, hansı ki mənasını sonrakı illərdə aydın başa düşmüşəm, nə bir şair, nə böyük bir alim və yaxud ciddi xarakterli həqiqi ustad kimi mənə təsir etməmişdir. Çox qəribədir ki, o zaman, bax bu mənim üçün də, bu gün də müəmmalı bir məsələdir ki, o zaman Adolf Berje vardı, Mirzə Fətəli Axundzadə vardı, o vaxtı lap elə deyək, Mirzə Şəfinin Tiflisdə və Gəncədə ayrı-ayrı ziyalı müasirləri vardı. Onların heç biri Bodenstedtə qarşı heç bir etiraz fikri söyləməyiblər. Mirza Fətəli Axundovun Kəşkül qəzisində dərc olunmuş tərcüməyi halından Mirza Şəfi Vazehin şəxsiyyəti barədə məlumatlar silinmişdir. Salman Mümtaz bu sətirlərin silinməsini belə izah edir. Çar senzorunun bu sətirləri silməsinə Adolf Berger'in də böyük yardımı olmuşdur. Mirza Fətəli avtobioqrafiyasından Mirza Şəfiyə aid sətirlər çıxarılmasaydı və onun eynən basılmasına müsaidə olunsaydı, arada təzad əmələ gələcəkdi. Sonra da bu böyük xəyanətin, oğurluğun üstü açılacaq və məşhur olacaqdı. Bodenstedt şöhrət xumarında üzürdü. Ancaq tarix öz işində idi. Ən son hökmü zaman özü verəcəkdi. 92-ci ildə vəfat edib
Wiesbaden şəhərində və kitabda deyib ki, sənəmi üstə qoyur, kitabla birlikdə bastırır. Və bir vəsiyyətnamə yazıb, kitabları əl yazmalarının hamısını verib Kral kitabxanasına. Kral kitabxanasına. Ki oradan vaxtilə 100 ildən sonra açarsınız. Həqiqətən də Bodenstedt dünyasını dəyişmək ərəfəsində vəsiyyət edib ki, onun sandığı, yəni onun arxivi belə deyək, ölümündən 100 il sonra açılsın. Belə bir vəsiyyətnamə yoxdur. Bunu kim uydurub? Bu bilinmir. 20-ci əsrin əvvəllərində ilk qələm təcrübəsinə başlayan ədəbiyyatşünas tənqidçi Əli Əjdər Səidzadə bu sahədə çox böyük işlər görməyə başlayır və axtarışlar aparır və Mirzə Şəfi Vazeh haqqında çox samballı tədqiqatlar, araşdırmalar aparır. Və Friedrich Bodenstedt ilə Mirzə Şəfi münasibətlərini bir növ o araşdırır, aşkarlayır. Yəni, həm Mirzə Şəfinin o müəlliflik hüququna malik əsərləri, həm də bu əsərlərin bəzi hissələrinin Friedrich von Bodenstedt tərəfindən mənimsənilməsi faktlarını bu plagiatlıq faktı səpkisində, tərcümələrin uğurları səpkisində bütün bunları demək olar ki, Əli Əjdər Səidzadə araşdırıb üzə çıxarır. Çox maraqlı monografiyalar ortaya qoyub. Bütün bu hadisələrlə bağlı Mikail Rəfilinin Mirzə Şəfi Dünya Ədəbiyyatında adlı rus dilində çıxmış monografiyası qeyd olunmalıdır. Sonra akademik Feyzullah Qasımzadənin bu sahədə tədqiqatları çox böyük olur. Və bu sahədə elə Salman Mümtazın özünün, bu sahədə Həmid Araslanın, bu sahədə ümumiyyətlə klasik Azərbaycan ədəbiyyatı ilə məşğul olan bir sıra tanınmış bizim ədəbiyyatşünas alimlərimiz Mirzə Şəfinin həyat və yaradıcılığa maraqlanıb. Bu arada xüsusilə qeyd olunmalıdır mərhum Həmid Məmmədzadənin Mirzə Şəfinin irsi ilə bağlı arxivlərdə apardığı işlər. Tutaq ki, onun Tiflis arxivində Mirzə Şəfinin ayrıca poemasının və bir neçə şiirinin tapılması. Cənnət xanım Nağıyevanın filoloji elmləri doktoru Cənnət xanım Nağıyevanın Mirzə Şəfinin əl yazmaları ilə bağlı tapdığı, yeni üzə çıxartdığı yeni əl yazmalar, yeni tapıntıları və digər, yəni mən burada Aslan Aslanovun, akademik Aslan Aslanovun, filosof Zahid Orucuğun və başqa alimlərin adlarını çəkə bilərəm. Azərbaycan Sovet ədəbiyyatşünasları digər klassiklərimiz kimi Mirzə Şəfi Vazehin yaradıcılığında da ateizm elementləri tapmağa cəhd edir, onu dinsiz kimi qələmə verirdilər. Bəziləri Mirzə Şəfini sufi şair, bəziləri Mirzə Şəfini Allahsız şair, belə deyək ki, tutaq ki, bəziləri elə meyxana şairi, şərab şairi, gözəllər şairi kimi qəbul edir. Əslində belə deyil, Mirzə Şəfi əvvəla müəllim idi. Müəllim Mirzə Fətəli kimi tələbəni fanatik din xadimi kimi yetişdirə bilməzdi. O dini inkar eləmirdi, fanatizmi inkar eləyirdi, fanatizmi tənqid eləyirdi. Amma din tarixini öyrənən Mirzə Şəfi din tarixini yaxşı bilirdi. Mirzə Şəfi İslamı yaxşı bilirdi. Mirzə Şəfi Vazeh heç də Sovet ədəbiyyatında göstərildiyi kimi dinin əleyhinə çıxmamışdır. Çünki Mirzə təxəllüsünü daşıyan 19-cu əsrin mütəfəkkirlərinin heç birisi dinin əleyhinə olmamışlar. Yalnız dini ad altında və yaxud dindarlıq adı altında müxtəlif riyakarlıqları həyata keçirən insanların hərəkətləri tənqid olunmuşdur ki, bu da çox təbiidir. Sözsüz ki, əgər Mirzə Şəfi Vazeh Şah Abbas məscidinin mədrəsəsində dərs demişdirsə, yəni məntiq tələb eləyir ki, dinsiz bir adam, dinin əleyhinə olan bir adam gəlib məsciddə dərs deməzdi. Almanya'da son illərdə 80-ci ildə bu polemika get-gedə artmağa başladı
vaziyet şunaslar, Boden şunaslar daha doğrusu Almanya'da Johannes Mundek'ti, Leon Nebensal'dı, Zündermeyer'di. Zündermeyer bu problem barədə kitablar yazmaya başladılar, tədqiqat aparmaya başladılar. Zündermeyer 1930-cu ildə yazdığı Mirzə Şəfi və Friedrich Bodenstedt yaradıcılığı haqqında yazdığı dissertasiya Kurt Zündermeyer'in yaradıcı dissertasiyada bu ancaq Bodenstedt-i tərəfində durur. Leon Nebensal isə əksinə o ikili xarakter tədqiqatında ikili xarakter fikrini irəli sürür. Johannes Mundheng'de məsələ 1971-ci ildə onun Mirzə Şəfi və Bodenstedt Azərbaycan Ədəbiyyat Şünaslığında adlı kitabında bu məsələ çox kəskin durur. Məsələ, o çox təəssüflənir ki, indiyə nə qədər Azərbaycanda yaşayıb yaratmış bir insan klassik bir şairin əsərləri özünün müasirləri tərəfindən toplanmayıbdır. Hətta o misal gətirir ki, Axundov Mirzə Şəfinin tələbəsi olula, o Vaqiflə maraqlanıb, Vaqifin lirik şeirlərini toplayıb kitabçanda çap etdirib, ancaq öz müəlliminin bu gözəl şeirlərini çap etdirməyibdir, sual işarəsi qoyur. Leon Nebensal sevməyə daha çox əsas var adlı məqaləsində yazır. Bütün qabiliyyəti müəllifə xidmət göstərməyə sərf edən mütərcim, birdən kəşf edir ki, onun özü də şairdir. Müəllifə qısqanaraq xidmət göstərdiyini özü üçün daxilən aşkar edir. Poeziyanın tərcüməçisi ona şərik çıxmaya bilməz. O mütləq təkmilləşdən rəqib olmalıdır. Məhz bu rəqabət, müstəqil şair kimi bəxti gətirməyən qısqanc Friedrich von Bodenstedt-ə ömrü boyu əzab vermişdir. Elə həmin rəqabət isti Bodenstedt-i 1874-cü ildə geniş əlavələr etməklə öz xoşbəxt rəqibini bir insan kimi məhv etməyə təhrik etmişdir. 1981-ci ildə Mərkəzi Komitənin qərarı verildi və bununla da əlaqədar Mirzə Şəfinin qəbri müəyyənləşdirilsin, Mirzə Şəfinin qəbri abadlaşdırılsın və bunun üçün də bir komissiya yaradılmışdı. Bu komissiya düzdür getdi Tiflisə, Mirzə Şəfinin basırıldığı yeri müəyyənləşdirilmişdi artıq, məlum idi. Axundovun qəbrini müəyyən idi, çünki Axundov belə vəsiyyət etmişdi ki, mən öləndə mənim cinazəmi müəllimin ayaqları altında basırılsın. İndi hər iki böyük ədibin, tələbə və müəllimin cənazəsi, qəbirləri daha doğrusu Tiflisdə, Botanik Bağda oradadır. İndinin özündə də hal-hazırda orada mühafizə olunur qəbirlər. Nə qədər kim fələyin sabitü səyyarəsi var O qədər sinədə qəmzən oxunun yarəsi var Deyil əflakdə kövkəb görünən çərxı büləndə Olban didə Sərpama sənə nəzarəsi var Ay, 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 ay Bəlkə bugün doğrudan da Bodenstedt'in arxivində Mirzə Şəfinin dəftəri durur. Niyə də durmasın? Yenə də deyirəm, Almanlar belə şeydə çox həssaslar, dəyirlər. Bu axtarışlar aparılmalıdır. Bizi yandıran odur ki, Azərbaycan dilində olan şeirləri biz tapa bilmirik. Tiflisdən bir neçə əl yazması tapıldı. Tapıldı. Amma o yaradıcılığı böyük bir romandır. Ondan biz
Peki damcı tapdıq. Onu ancaq Bodenstedt yaşadıb. Əgər Bodenstedt olmasaydı, Mirzə Şəfidən söhbət gedə bilməzdi. Bu mənada artıq deməsi ki, mən Mirzə Şəfi adlı bir şəxsiyyət yoxdur. Mirzə Şəfi mənəm, bu mənim ləqəbimdir. Bu Bodenstedt'in müvəffəqiyyətdən baş gicəllənməsi idi. Yəni 78-ci ildən ömrünün axırına qədər ki dövr ərzində, 5-10 il ərzində bu Bodenstedt'in bir növ şöhrətə alüdə olmasından, şöhrət pərəsliyindən doğan elementdir. Mən bunu Bodenstedt'ə bağışlayıram. Onun inamına görə həqiqət və nəzibliyə aparan ən böyük qüvvə məhəbbətdir. Sevgisiz insan, günəşsiz gün, ətirsiz gül, barsız ağacdır. Bu dünyadakı hadisələrin müxtəlifliyi xeyir və şərin mübarizəsinin nəticəsi olsa da, mahiyyətcə, mənin sevgisi sənə qurban gətiriləndə bu dünyanın sırf zahiri təzahürləri daha dərindən dərk edilir. Yalnız sevən adam həqiqətən yaşayır. Kim sevmirsə əslində yaşamır, miskin həyat sürür. Lakin ədəbi həqiqət səhv də yozula bilər və bunun nəticəsində ədalətsiz, insafsız əməllər törəyə bilər. Mirzə Şəfi məhz bu barədə xəbərdarlıq edir, bundan ötəri narahat olurdu. Ulduzlara bax, yenə nur saçırlar bizlərdən uzaq. Başımız üstündə o qızıl çətir, bizim arzumuzdan toxunmuş nədir? Durub, bir-birindən uzaqda yanar, gəh batar, gəh da ki sayrışar onlar. Qəmli dursalar da səmada titrək, onlar da birləşər bir vaxt, bizim tək. Məqsədimiz var. Gəlin əl yazmalarını tapaq. Görək bu əl yazmaları bunundur mu? Bodenstedt tapaq. Ağıllarını açar, özgü yazır. Mənə iki dəftər, o dəftərlər tapılmalıdır. Dəftər.